Baykar şirkətinin texniki direktoru, Türkiyə Texnoloji Takımı Vakfının rəhbəri, Qarabağ ordenli Səlçuk Bayraktar Azərbaycan Texniki Universitetinin tələbələri ilə görüşüb. Əvvəlcə tələbələrin hazırladığı texnoloji qurğular nümayiş olunub. Sonra universitetin fəxri qonağı geniş təqdimatla çıxış edib. O, müəllifi olduğu müasir texnologiyalar, eyni zamanda Türkiyənin ilk uçan avtomobili olan Cezeri və üzərində çalışdığı yeni tədqiqat işləri barədə tələbələrə məlumat verib. Səlçuk Bayraktar Texnofest Azərbaycanla bağlı fikirlərini də bölüşüb. Dün Akıncı bir yandan Bakü semalarında uçarken prova uçuşlarında ben de MiG-29 savaş uçağıyla arkadaki uçaktan Akıncı'nın kolunda uçma imkanına sahip oldum. Bu benim için de çocukluktan beri bir hayaldi. Aynı zamanda Akıncı bir yandan yerden kontrol edilirken biz de kolunda savaş uçağıyla uçtuk. Hatta kısa bir süre kol uçuşunda uçağa komuta dahi ettim. O da çok heyecanlıydı. İnşallah Teknofest'te Azerbaycan'da sürpriz gösteriler de olacak.